Elə bayaq nişan söhbəti dedik. Aha. Yəni olacaq da elə bir şey. Böyük bir qısqanclıq. Hər oldu mu? Bəli, olmuşdu. Yəni böyük bir qısqanclıq. Tanımırdın da soğlanı. Yəni tanımırdım deyəndə ki, uzaq bir qohumluğumuz var idi. Belə ünsiyyətə girmişdin. Yəni bəli, bəli, tanıyırdım. Belə oldu bir həm də qohumluğunu çatırdı. Qohumluğumu da satırdı. Sadəcə hərdən sonra başladı. Oy, hər elə o üzük barmağa girəndə var. Deyirlər ha, ondan sonra başlayırlar şey. Ay, duet oxumayasan. Ay, nə bilim. Toya get. Ona salam vermə. Buna salam vermə. Dedim, deyək, stop, dayan. Sağ ol, Allah bu sənin üzüyü. O dəqiqə başladı. Ha, o dəqiqə. Heç sən də o dəqiqə qaytardın. Bizim, deyim də sənə, 5 gün o söhbət baş verdi. Üzüyü taxıldı 5 gündən. İlk dəfə deyəm, mən açıqlamanı sizin verişdə verirəm. Xəbəriniz var. Rahat, rahat danışa bilərsin. Hə, həyat tərzidir bura. Bu söhbət bitib. Mənim kimi səni başa düşən olmayacaq. Allah o insanı da xoşbaxt eləsin. Mən heç bir... Allah xoşbaxt eləsin. Allah xoşbaxtları xoşbaxt eləsin. Məni, yəni sən bilmirdin o qısqancdı Kamilə. Göstərmirdi də. Demək ki, gözlürmüş ki... Fikirləşib nişan taxaram ondan sonra, ondan sonra həmən sözümü deyərəm artıq. O da ki, səhv ünvana. Ünvan səhv idi. Ünvan səhv idi, bəli. Mənə onu demək olar. Bu, sən məni bu sənətdə görmüsən, bu sənətdə sevmirsən. Mən də hər kəs kimi bu sənətdə o qədər gözəl ailəli insanlar var. Əlbəttə ki, xalq artistlərimiz var. Nə bilim, öz elə pakleyəmizə olan gözəl xanımlarımız var. Hamısını Allah balalarını, ailələrini xoşbaxt eləsin. Mən də hər kəs kimi istəyirəm mənim də gözəl ailəm olsun. Nə bilim, başa düşən insan olsun, Namiyyə xanım. Başa düşməyən insanın mənim yanımda yeri yoxdur.